Salam, hörmətli izləyicilərim. Bugün mən kəsmikli, ballı, çox dadlı piçinyalar hazırlayacağam. Videolarımın davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın. Keçək hazırlamasına. Bunun üçün bizə lazımdır 300 qram kəsmik. Yumşaq kəsmikdir, mən ələkdən keçirməmişim. Əgər dumurlu olsa, ələkdən keçirə bilərsiniz. Bir stəkan şəkər tozu əlavə edirəm üzərinə və qaşıqla belə tam qarışdırıram əzə-əzə. 2 ədəd yumurtanın birinin ağını götürmüşəm üzəri üçün. Yumurta ilə bərabər qarışdırıram və 200 qram yumuşalmış yağdır. Kərə yağı da ola bilər, margarin də, fərq etməz. Bunları da tam qarışdırıram. Üzərinə 3 xörək qaşığı bal əlavə edirəm, dolu xörək qaşığı. Balla da tam qarışsın. Bir çay qaşığı limonun qabığıdır, rəndidən keçirmişəm. Əgər limonun qabığını istəməsəz, əlavə etməyə bilərsiniz. Və yarım çay qaşığı darçındır. Bunları qarışdırıram tam. Yarım kilo undu, ola bilər yarım kilodan bir yarım stəkan artıq ola bilər getsin sizdə. Və bir paçka qabartma tozudur, 10 qram qabartma tozu. Hissə isə unu əlavə edib qaşıqla qarışdırıb, sonra əllə yoğuracam. Unu hissə isə əlavə edib əllə yoğururam. Belə bir yumuşaq xəmir alınır. Ələ yapışmayan xəmir. Bunu qoyuram soyuducuda haradasa bir yarım saat qalsın, bir saat da saxlaya bilərsiniz. Xəmiri çıxartmışam soyuducudan. Masanın üzərinə qoyuram xəmiri və balaca kündələr tutacağım. Çox da balaca eləmirəm. Haradasa bu qədər xəmirdən, elə bil ki, yarım kilo unun xəmirindən, bu qədər şeylərdən 39-40 ədəd piçeni çıxır. Əllə belə yastılayıram. Üzərinə yumurta, saxladığım yumurtanın ağını belə fırça ilə üzərinə çəkirəm və qoz ləpəsi eləyirəm mən, biraz şəkər tozu əlavə olunmuş, üydülmüş qoz ləpəsi ilə. İstəsəz, adi vilka ilə üzərinə naxış çəkib bişməyə qoya bilərsiniz. 180 dərəcədə 25 dəqiqə ərzində bişir. Piçinyalarımız bişibdi, çox yumuşaq, ağızda əriyən bir piçinyalardır. Kəsmiyin yumuşaqlığı var və balın çox ətirli bir tamı var, dadı çox gözəldir. Baxın, belə bir bişib, içi qəşəng. Dadından doymaq olmayan bir piçinyalardır. Siz də hazırlayın, nuş olsun. Videolarımın davamı üçün bəyən düyməsini basıb, abunə olmağı unutmayın.